Heyti üç dünyası. Kıyamete göre. Kıyamete kadar. Tanrısınız doğru. Daima ilerli. Aşka sana göre sengar. Baz olursa engel. Dinleme bunu özüne düşmene yengel. Bura bizim bölge. La galebe kazan ya da dolan üç renge. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, od emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocağı emaneti, od emaneti. Adet azdır nedir ki bir gurucan. Yeter ki tokunmasın boynuna düşmen nefesi. Yeter ki parçalanma bu tövgalı Azerbaycan. Ele bir güneş sanki üfüklerin can getirir. Ey mənim səltənətim, gözümün nuru vətən. Çəkərəm torpağı mən üstümə bir yorğan tək. Ruhum Allaha təslim, sənə qurbandı bədən. Ey mənim ana yurdum, ey mənim can vətənim. Rahat ol, heç bir vaxt səni verməm yad əllərə. Bu dünya gülüstansa ən ətirli gülləri sən. Qoymarıq kimsə qoxuya, qoymarıq kimsə dərə. Və bütün dünya silahların çəksə üstümüzə. Ölüm olsun gedərəm, qorxmuram ki ürk. Sultan yeni bir şahzade tane. Sen ne adı?